Salam əziz şagirdlər, indi isə eyni köklü sözlər dərsinin ev tapşırıqları ilə tanış olaq. Birinci tapşırığımız. Verilmiş sözlərdən eyni köklü sözlər cərgəsi düzəldib yazın. Sizə seçmək feili və gəzmək feili verilmişdir. Məsələn, seçmək feilində seçim, seçici, seçki və s. Növbəti sözü isə siz bu qayda ilə düzəldib cərgəni davam etdirərsiniz. Növbəti tapşırığımız. Şəklə uyğun elə şəkilçilər artırın ki, eyni köklü sözlər cərgəsi alınsın. Şəkildə ev verilmişdir. Ev sözünə düzəltmə şəkilçilər artıracaqsınız. Diqqətli olun. Növbəti tapşırığımız. Duz və baş ismindən eyni köklü sözlər cərgəsi düzəldin. Birinci sözü nümunə üçün mən sizə deyim. Duz, duzlaq, duzlu. Növbəti sözü isə siz eyni köklü cərgədə davam etdirərsiniz. Sağ olun, gələn dərsimizə qədər.